sevgilerimle her birinizi salamlayıram. Bugün mən sizlerle bu çetin günlerde övladınızla geçirdiğiniz vaxtınızı daha hoş ve səmərəli geçirtmeniz için küçük bir mövzu paylaşacağım. Mövzumuz uşaqlardaki yanlış davranışların bacara çevrilməsidir. İndi gəlin biz bir yerde öyrənək. Biz onları dağılmamadan, onlara ceza vermədən övladlarımızdaki yanlış davranışları necə bacara çevirə bilərik? Bir çox valideynin də həll etməkdə bəzən çətinlik çəkdikləri o yanlış davranışlardan bir neçəsini sizinlə bölüşəcəm. Dırnağını yeyən və yaxud da didən uşaqlar var. Əziz valideynlər, bu zaman biz onlarda dırnaq uzatmaq bacarığını formalaşdıra bilərik. Yeme problemi yaşayan uşaqlar var. Bununla bağlı valideynlər çox şikayətlənirlər. Ya uşaq doyduğunu bilmir və yaxud da ki, yeməklərdə çox seçiciliyidir. Bu zaman biz onlarda yeme bacarığını formalaşdıra bilərik. Enuriz və yaxud da enkepreziz zamanı isə uşaqlarda tuvaletdə oturmaq bacarığını formalaşdıra bilərik. Enuriz bildiyimiz kimi sidik kaçırtma, enkepreziz isə nəcis kaçırtma problemidir. Qışqıraraq danışan, agresiv danışan uşaqlarınız varsa, siz də onlarda sakit danışmaq bacarığını formalaşdıra bilərsiniz. Keçək bu davranışların bacarığa çevrilmə mərhələsinə. Təbii ki, bizim ilk öncə diqqət etməli olduğumuz bəzi vacib məqamlar var. Baxışlarımız, üz cizgilərimiz, səs tonumuz, söz seçimimiz bunun ən əsas hissələrindən biridir. Bu sadaladığım məqamlara diqqət yetirərək övladınızdan soruşursunuz. Sən də bir bacarığa yiyələnmək istəyirsənmi? Bu hansı bacarıq olsun? Gəl bu, dırnaq uzatmaq bacarığı olsun. Daha sonra ona bu barədə məlumat verirsiniz. Bu bacarığın ona nələr qazandıracağından danışırsınız. Övladınız da bu bacarığı unutduğu zaman ona bunu xatırladacaq bir işarə seçirsiniz. Bunu da təbii ki, izin verin, övladınız özü seçsin. Bu, hər hansı bir işarə ola bilər, fərq etmir. Bu, ürək də ola bilər, belə bir işarə də ola bilər, dediyim kimi. Bunu da çalışın, övladınız özü seçsin. İsə keçək uşaqların da ən çox sevdiyi bölümə, cədvəlin hazırlanması bölümünə. Mən sizinlə belə bir cədvəl forması paylaşacağım. İşlənmiş cədvəldir. Bu cədvəli özünüz evdə çox asanlıqla hazırlaya bilərsiniz. Bunun üçün sizə A4 vərək və rəngli karandaşlar lazım olacaq. Cədvəlimizi biz 7 günlük hazırladığımız üçün biz şaquli istiqamətdə hazırlamışıq. Sizə isə bu üfüqü istiqamətdə hazırlamalısınız 21 günlük olacağı üçün. Yuxarıdan uşağınızın adı soyadı, bu hissəyə onda formalaşdırmaq istədiyiniz bacarığın adını qeyd edirsiniz. 1, 2, 3. Daha sonra buraya 21 günlük damalar qeyd edirsiniz, ayın tarixini yazırsınız. Daha sonra isə ona təlimat verirsiniz ki, sən bu bacarığı uğurla başa çatdırdığın günü ulduz və yaxud da smiley yapışdıracaqsan, ancaq unutduğun günlər X işarəsi qoyacaqsan. Təbii ki, bununla da bitmir. Biz övladımıza bunu da məlumat olaraq veririk ki, sən bu 21 günlük cədvəli uğurla başa çatdırdıqdan sonra, sən bu bacarığa yiyələndikdən sonra sənin üçün bir hədiyə olacaq. Bu hədiyəndəki çalışın övladınız özü seçsin. Bu, parka getmək də ola bilər, əyləncə mərkəzinə getmək də ola bilər, onun seçdiyi bir oyuncaq da ola bilər. Ancaq diqqət edin ki, bu zaman bu çox böyük maddiyyat tələb edən bir hədiyə olmasın. O zaman biz onlara tam başqa bir yanlış davranışı onlarda formalaşdırmış olarak. Aşın ki, bu dəyərləndirməni də övladınız öz etsin. Çünki bu zaman o özü fərqinə varsın. Mən nəyi edə bildim, bugün nəyi edə bilmədim. Bacardıqlarını, bacara bilmədiklərini əslində istəsə, hər şeyi bacaracağını qoy özü fərqinə varsın. Əziz valideynlər, sonda isə onu demək istəyirəm ki, əslində bir çox problemlərin sadəcə bir açarı var. O da sevgidir. Sarılmaqdır, qucaqlaşmaqdır. İstər övladınız olsun, istər digər sevdikləriniz olsun. Onlara utanmadan, çəkinmədən sevginizi bildirin. Onlara sarılın, onları qucaqlayın.